Azərbaycan futbol cəmiyyəti böyük maraq və intizarla 3 ay sonrakı AFFA-nın rəhbər postlarına keçiləcək seçkini gözləyir. Böyük əksəriyyət Azərbaycan futboluna dağıdıcı zərbə vurmuş Rövən Qadullayev və Elxan Məmmədov tandemindən nəhayət can qutaracağımıza ümid edir. Normalda bu boyda bir aburçu fəaliyyəti, qazandıqları neqativ imicin nəticəsi olaraq Rövən Qadullayev və Elxan Məmmədov üzü-sulu AFFA-dan getməlidir. Rövnək Abdullayev başa düşmək olar, Socarddakı vəzifəsini itirdiyindən sonra iqtisadiyyat nazirinin müavini kimi formal bir post tutur. Alfa prezidenti postu onu hakimiyyətin ən ali təbəqəsi ilə bağlayan sonuncu vasitədir. Bu postda əldən çıxsa, yuxarılarla bağlı ip kəsiləcək. Ona görə Abdullayev indiyədək görmədiyimiz şövqlə Alfa-dakı işinə diqqət ayırır, özünün 15 illik futbolda gözdən düşmüş nüfuzunu hər vəchlə təmizləməyə çalışır.